Hey dostlar, bu videoda mən kitab oxumaqdan danışacağım. Birinci hissə öz inkişafımız üçün özümüz axtarıb tapdığımız kitabları oxumaqda elədiyimiz səhvlər barədə olacaq. İkinci hissə isə oxumaq sürətinizi necə mənim kimi iki dəfəyə arta bilərsiniz barədə olacaq. Deməli, bu yaxınlarda mən oxuyacağım kitabları storiyədə paylaşanda şəxsi inkişafımız üçün kitablardan oxumaqdan danışırıq. Bir çoxlarınız mənə yazmışsınız ki, siz özünüzə güclə kitabları oxutdurursunuz ya da zorundan heç birini oxutdura bilmirsiniz. Bu da elə birinci səhvinizdir. O qədər uğurlu, müdrik insanlardan oxumaq lazımdır eşidirsiniz və özünüzü məcbur etməyə çalışırsınız. Görəndə ki, bacarmırsınız, özünüzlə məyus olursunuz. Bunu hələ də edirsinizsə, elə indi dayandırmalısınız. Çünki əgər özünüzü kitab oxumağa məcbur edirsiniz, demək səhviniz odur ki, səhv kitabları oxuyursunuz. Əgər özünüz üçün doğru kitabı oxuyursunuzsa, kitabın mövzusu sizə doğrudan da maraqlıdırsa, problem onu oxumağa özünüzə məcbur etmək yox, yemək yeməyə yaddan çıxanda o kitabı bağlamaq olacaq. Növbəti ən populyar səhv əlbəttə ki, ənənəvi təhsil, yəni ki, rəsmi təhsil sisteminin məzunu olaraq öz inkişafını öyrənməyi və kitabları oxumağı dayandırmaqdır. Mənim gözümdə, əksinə, formal təhsilin sonu real həyatda təhsilin başlanğıcıdır. Çünki nəhayət vaxtınız oxumağa məcbur olan və bəlkə də xoşunuz gəlmədiyi kitablardan qurtulur, özünüz seçdiyiniz, özünüz maraqlandığınız mövzulardan kitablar üçün. Ümumiyyətlə, hamı deyir ki, kitab oxu, oxumalısan, amma nəyə görə demirlər? Nəyə görəsi orasındadır ki, siz hal-hazırda həyatınızın bir nöqtəsindədirsiniz və başqa bir nöqtəyə çatmaq istəyirsiniz, nəyəsə nail olmaq istəyirsiniz. Bu nöqtədən o birisinə çatmaq üçün sizə bir növ müdriklik, biliklər lazımdır, hansını ki siz kitablardan ala bilərsiniz və nəticədə istədiyinizə daha asanlıqla, yolunuzda daha az səhv etməklə nail ola bilərsiniz. Başqa niyəsi ona görədir ki, təsəvvür edin ki, siz öz bir həyatınızda bir neçə həyat yaşaya bilərsiniz. Kiminsə bütün həyat boyu öyrəndiyi dərsləri bir neçə saat ərzində oxuya biləcəyiniz kitabda cəmləşdirib və siz sadəcə o kitabı oxuyaraq o kimsənin həyatını yaşamış qədər bilikli olursunuz. Bu yaxınlarda öz rəfiqəmlə danışırdım. O da mənimlə İqtisad Universitetini bitirib, xaricdə təhsil almağa gedib, amma məndən fərqli olaraq o Avropada təhsil alıb və o Avropada mən ABŞ-da təcrübələrimizdən, müşahidə etdiyimizdən eyni nəticəyə gəldik ki, dünya görüşümüz yaşadığımız ölkədən, təhsil aldığımız məktəblərdən və bu tipli başqa məqamlardan heç asılı deyil. Sizə necə deyim, Afrikanın ən ucqar kəndində yaşaya-yaşaya bəzi xaricdə təhsil alan insanlardan qat-qat daha geniş dünya görüşünə sahib ola bilərsiniz. Xaricdə təhsil nəyə görə deyirəm? Ümumiyyətlə, dünya görüşümüz özümüz yaşadığımız yeni təcrübələrdən və ya başqa fərqli fikirli, fərqli mədəniyyətlərdən insanlarla özümüzü əhatə etdiyimizdə genişlənir. Çünki bu bizə hər hansı eyni məsələyə fərqli prizmalardan baxmağa kömək edir. Amma bəzi insanlar dünyanın istənilən ən nüfuzlu universitetlərdə təhsil alaraq, ev məktəb, məktəb evdən başqa bir təcrübə görməyərək, universitetdən məcburi tapşırılan kitablardan başqa əlinə bir kitab götürməyərək, ancaq elə bir zavoddan çıxarılmış eyni fikirli bir iki adamla özünü əhatə edərək, hardasa təhsil almışam deyirlər. Fikrimcə, belə təhsilin heç mənası yoxdur. Siz bu bahalı xarici dərslikləri evinizdə oturaraq da oxuya bilərdiniz ya da dərəcənizi yarı qiymətinə onlayn dərsləri götürərək ala bilərdiniz. Nəysə, kitablar mövzundan biraz uzalaşdım. Demək istədiyim o idir ki, dünya görüşümüz genişləndirmək üçün harasa səyahət etmək şərt deyil. Siz hal-hazırda yaşadığınız yerdə sizi ancaq eyni fikirli adamlar əhatə edirsə, siz özünüzü fərqli fikirli insanlarla, fərqli mədəniyyətlərlə, kitablar vasitəsilə, virtual olsa belə əhatə edə bilərsiniz və nəticədə dünya görüşünüzü genişləndirə bilərsiniz. Buna görə hər dəfə əlinizə yeni kitab götürəndə bugün yeni bir insanla tanış oluram kimi özünüzü hiss etməyinizi istərdim. Kitaba başlayandan əvvəl 5-10 dəqiqə müəllifi barədə araşdırın. Baxın, görün kimdir, nədir, hardandır. Sonra onun bu kitab barədə danışdığı intervyu, çıxışlarına, podcastlara, bəlkə
TED Talk'lara baxın. Çünki adətən müəllif kitabın əsas ideyaları barədə intervyularında da danışır və bu ideyalar, bu konsepsiyalar, bunları izlədikdən sonra sizə hələ də maraqlı gəlirsə, onda kitabı oxuyun. Əgər gəlmirsə, özünüzə zorla bu kitabı oxutdurmağa mənası yoxdur. Bundan əlavə, bildiyiniz kimi, gün boyu verdiyimiz qərarların əksəriyyəti avtomatik olur. Yəni, beynimiz kompüter kimi ətraf mühitdən informasiya alır və avtomatik qərar formada cavab verir. Amma oxumaqla, öyrənməklə, əminəm siz artıq bilirsiniz ki, beynin forması dəyişir. Siz beyninizi elə dəyişdirə, elə proqramlaşdıra bilərsiniz ki, o heç fikirləşmək üçün əziyyət çəkmədən avtomatik doğru qərar verəcək. Sonra tez-tez gördüyüm səhv ancaq bestsellerləri oxumaqdır. İnsanların əksəriyyəti kitab mağazasına girib, ən populyar, ən reklam olunan və nəticədə ən çox satılan bestseller kitabları oxuyur. Burada iki problem var. Kitablardan və ya həyatınızda ümumiyyətlə öyrənəcəyiniz nə olursa olsun, nadir və dəyərli olmalıdır. Əldə edəcəyiniz bilikləri artıq hamı bilirsə, onlar artıq nadir deyil və iqtisadiyyatı oxumusunuzsa bilirsiniz ki, supply-demand məsələsinə görə dəyərini itirir. Tam itirir deməzdim, amma dəyəri azalır. İkincisi isə sadəcə hamı kitabı alır deyə o demək deyil ki, kitab yaxşıdır. Axırıncı qeyd edəcəyim səhv odur ki, bir çoxları kitabı gələcəkdə nə vaxtsa birdən lazım olar deyə oxuyur. Yəni, ingiliscə necə deyərlər, just in case. Mən də əslində hərdən belə oxuyuram, məsələn, kiminsə bioqrafiyalarını, bunlar mənə bir növ motivasiya verir. Amma fikir verdim ki, bunlar həyatımıza o qədər də böyük bir dəyər gətirmir. Məncə, əksər hallarda həyatımızda lazım olan vaxtda və ya biznesdə supply chain metodları ilə tanışsızsa, just in time oxumaq lazımdır. Yəni, indi və ya yaxın gələcəkdə hansısa problem ilə üzləşirsiniz, onu araşdırırsınız və ən düzgün qərar vermək üçün elə o an lazım olan vaxtda bilikləri əldə edirsiniz. Beləcə siz nəinki daha həyəcanla kitabı oxuyacaqsınız, ona görə ki, bu biliklərin real həyatınıza təsir edəcəyinizi bilirsiniz. Amma həm də bu bilikləri elə həmin an tətbiq edəcəksiniz deyə məlumatı daha yaxşı mənimsəyəcəksiniz. Məsələn, əminəm ki, bir çoxlarınızdakı kimi hal-hazırda mənim çəkim artıb və məlum səbəblərə görə daha az aktiv həyat tərzini aparıram. Mən sağlamlığıma zərər vermədən bu dəyişiklikləri aradan qaldırmaq istəyirəm və özümü əvvəlki formaya qaytarmaq istəyirəm. Araşdırma edib hal-hazırda The 4-Hour Body adlı kitabı oxuyuram, çünki mənim həyatımda hal-hazırda bu aktualdır. Sonra bu yaxınlarda investisiyalar etməyə başladım və alternativ investisiyaları araşdıraraq kriptovalyutalar barədə kitab oxuyuram. Yenə də bu biliklərin hal-hazırda həyatımda tətbiqi olduğu üçün mənə maraqlıdır. Yəni, mənim üçün hal-hazırda aktual olan kitablar sizin üçün olmaya bilər. Və bu normaldır. Əminəm, məsələn, mən abituriyent olanda həyatımda bəlkə də ən sağlam formamda olmuşdum və investisiyalar barədə heç fikirləşməmişdim. Ona görə o vaxtı bu iki kitab tərəfinə heç baxmayacaqdım belə. Deyək ki, siz də sizin həyatınızda hal-hazırda tətbiqi olan kitabı tapdınız və o artıq o kitabı oxumağa gəldikdə ən populyar səhv kitabı başdan ayağa kimi oxumaqdır. Non-fiction-dan söhbət gedir. Əslində isə xüsusilə də müasir kitabların əksəriyyəti məqalə olmalıydı. Bəzən elə olur ki, kimsə maraqlı bir məqalə yazır, o məqalə o qədər populyar olur ki, məqalənin əsasında kitab çap edirlər, halbuki eyni konsepsiyaları çatdırmaq üçün elə o birinci məqalə kifayət idi. ABŞ-ın bütün universitetlərində öyrədilən məşhur 80-20 və ya Pareto adlı bir qayda var. Bu qaydaya əsasən 80% nəticələr 20% onlara həsr olunmuş zəhmətdən irəli gəlir və fikrimcə bu kitabları oxumağa da tətbiq etmək olar. Yəni, hər hansı kitabın əsas 80% konsepsiyaları, dərslərinin dəyərli məlumatını siz çox güman ki, kitabın 20% məzmununda tapacaqsınız. Qalanı sadəcə sudur, yəni sözlərdir, doldurublar. Demək istədiyim odur ki, vaxtınızın limitli olduğunu yadınızda saxlayın və əgər hiss edirsiniz ki, hər hansı kitabın əsas fikirlərini onu hələ qurtarmamış artıq dərk etmişsiniz, bu kitabı bağlayıb o birisinə keçməyə çəkinməyin. Mən də bu səhvi tez-tez edirəm, çünki nəyəsə başlayıb kitab, kino, serial olsun, fərq etməz. Onu axıra qədər qurtarmasam yata bilməyəcəm. Amma nə isə, bu öz şəxsi psixoloji problemlərimdir.
Amma bu tövsiyəni ekstrem etmək də lazım deyil. Yəni kitabların üzərindən qaçmaq təki sonra hə bu il 100 kitab oxumuşam demək. Çünki dediyim kimi 100 kitabı oxumaq heç birini həyatınıza tətbiq etməmiş bir bəyəri yoxdur. Ümumiyyətlə bu günlərdə həftədə bir kitab bitirməyə çalışıram, amma yalan deməyim. Bunların bir hissəsi audio kitablardır, çünki onlar vaxt baxımından çox sərfəlidir. Həm onlara qulaq asaraq idmanla məşğul ola bilirəm, həm də audionun sürətini adətən artıram və sürətini artıram deyəndə özümü həmişə konfort zonamdan biraz çıxarmaq çalışıram ki, ancaq doğrudan da diqqət yetirərək nəyisə başa düşüm. Çünki əks halda sadəcə darıxdırıcı olur və fikrim dağılır. Bu əslində məktəb və universitet vaxtlarında da mənim üçün problem olmuşdur. Xüsusilə də riyaziyyata aid olan dərslərdə ən yaxın yadımda olan ABŞ-da master təhsilim üçün oxuyanda riyaziyyatla dolu data analysis adlı fən olub, müəllim nə isə başa salanda uşaqlardan eyni şey barədə bir 10 sual gəlmişdir və o bunları cavablandıranda mən birinci partada otura-otura özümü günclə yatmamaq üçün tuturdum. 1-2 dərsdən sonra müəllimə yazdım ki, dərsinizi sevirəm, necə izah etdiyinizi də sevirəm, amma mən daha dərsə gəlməyəcəm, çünki fikirlərim dağılır. Əvəzinə evdə sizin video dərslərinizi ikinci sürətdə baxacam və müəllim anlayışla yanaşdı. Sürətdən danışarkən bugün sizinlə axırıncı bölüşməyə istədiyim şey çap olunmuş kitabları oxuyarkən sürətinizi necə arta bilərsiniz? Sizinlə öz təcrübəmi və başa düşdüyüm sirlərimi paylaşacağım. Amma başlamaqdan qabaq qeyd etmək istərdim ki, bu tövsiyələr daha çox biliklərimizi genişləndirmək üçün oxuduğumuz kitablara tətbiq oluna bilər. Çünki bəzən deyək ki, bədii kitabı götürüb çayınızı içərək, yavaş-yavaş oxuyaraq dadını çıxarmağa istəyirsiniz. Bu, başqa məsələ. Amma məsələ deyək ki, məktəbdə məcburi oxumalı olduğumuz kitablara gəldikdə, bu mən paylaşacağım tövsiyələri tətbiq edə bilərsiniz. Deməli, birinci, hər hansı kitabı götürüb sürətinizi ölçün ki, bu tövsiyələri tətbiq etdiyinizdən qabaq və sonrasını müqayisə edəsiniz. Bunu siz sadəcə bir dəqiqənin içində neçə söz oxuduğunuzu sayaraq edə bilərsiniz. Birinci sirr orasındadır ki, gözlərimiz fikirləşdiyimiz kimi yavaş-yavaş, yəni smooth şəkildə tərpənmir. Çox, necə deyim, kəskin şəkildə tərpənir və elə bil bir vəziyyətdən o birisinə tullanır kimi. Bunu siz bir gözünüzü bağlayıb, gözlərinizlə bir hədd üzərindən keçərək nəzərə ala bilərsiniz. Lakin gözünüzə bir sabit nöqtə versəniz, daha xamar şəkildə tərpənəcək və ən əsası daha sürətli və dəqiq şəkildə. Məsələn, yenə də gözünüzü bağlayıb qabağınızda barmağınızı indicə göstərdiyim kimi izləsəz, fərqini görəcəksiniz. Bu biliyi kitabları oxumaqda tətbiq edə bilərsiniz. Məsələn, mən belə bir bookmarkdan istifadə edirəm ki, gözüm düz həddi izləsin və nəticədə oxumaq sürətim artır, amma sadəcə kağızdan ya da barmağınızdan da istifadə etmək olar. Və axırıncı sirr orasındadır ki, oxuduğunuz sözləri beyninizdə səsləndirməməkdir. Əksəriyyətimizi oxumağa öyrədəndə müəllimlər out loud, yəni ki, səslə oxumağa öyrədiblər və biz böyüyəndə səssiz oxumağımızı tələb etməyə başlayıblar. Və uşaqların əksəriyyəti, özüm daxil olaraq, buna keçəndə ağızları ilə səsləndirmək əvəzinə beyinlərində səsləndirməyə başlayır sözləri. Amma problem arasındadır ki, bu sözləri oxumaq sürətimizi sözləri demək sürəti ilə limit edir. Əlbəttə ki, siz deyək ki, yeni dili öyrənirsinizsə, onda səslə oxumağa tələffüzünüz üçün yaxşı təsir verə bilər, amma öz ana dilinizdə və ya ən rahat olduğunuz dildə kitabları oxumaqdan söhbət gedirsə, oxuduğunuz sözləri beyninizdə səsləndirməsəniz, daha tez oxuyacaqsınız, çünki sizin sözləri səsləndirməmiş belə anlamağa qabiliyyətiniz var. Bilirəm, bu vərdişi dayandırmağa biraz çətindir, amma qənaət edəcəyiniz vaxta dəyərdi bu əziyyətiniz. Belə, ümid edərəm ki, bu tövsiyələri kimsə faydalı tapar. Bu kimi videoları daha tez-tez görmək istəyirsinizsə, videonu bəyənməyə, kanala abunə olmağa və ən əsası bugün gülümsəməyi unutmayın. Hələlik!